Mənim bu günləri burada bu məsələnin müzakirəsində cürbəcür sözlər deyib bu məsələni ayrı-ayrı istiqamətlərə yönəldilməsi məndə çox böyük narazılıq hissi doğur. Mən Naxçıvandan bura özüm gəlməmişəm. Məni bura dəvət edib. Mənə də qədərlə İsa Qəmbərov, Fəna Hüseynov və Azərbaycanın Prezidenti Əbülfəz Elçibəy xayiş ediblər ki, gəlin, burada bir vəzifə tutun və bərabər bu məsələlərin həll olunmasına iştirak edin. Neçə gündür ki, məndən danışıqlar gedir. Mən bu vəzifələrdən imtina etmişim. Bu gün də imtina etmişim. Ona görə də mən hiddətlənirəm ki, bəzi adamlar 10 gündür ki, Azərbaycan bərbat vəziyyətdədir. Parmaq parmağa vurmayıblar. Azərbaycandan kənarda gəzirlər. Burada oturub kabinetlərdə cürbəcür işlərlə məşğul oldular. Başlayıblar işarə verməyə ki, kimsə kreslo tutmaq istəyir. Mən heç bir kreslo tutmaq istəmirəm. Heç bir vəzifə tutmaq istəmirəm. 1990-cı ilin 91-ci fevral ayında bu salonda bu tribunanın çıxış edərkən demişdim. Mən Azərbaycana xalqımla bir yerdə olmaq və xalqımın bağlı gündə ona köməkçi olmaq üçün gəlmişəm. Onda məni qəbul etmədi. Mən heç bir vəzifə tutmaq iddiasında deyil. Bu gündə deyiləm. Bu dəqiqə buradan çıxıb gedə bilərəm. Ancaq bəzi adamların heç bir iş görmədən gəlib təsadüfi bu salda oturub bağır vəziyyətdə məsələni mürəkkəbləşdirməsi məni hiddətləndirir. Fəqət bu ağır vəziyyətdə bundan çıxmaq üçün mən vətəndaş kimi, Ali Sovetin deputatı kimi, Ali Sovetin sədrinin mavini kimi, hər lazım olsa Ali Sovetin sədri, hər siz seçsəniz, etimad göstərsəniz, onun kimi, baxmayaraq ki, mən bunu istəmirəm, mən bunu dəfələrlə deyirəm. Mən bu yola gedirəm ancaq bu xalqın bu ağır vəziyyətdən çıxmasında məyyən fəaliyyət göstərmək üçün. Mən başqa məqsədim yoxdur. Burada o danışanlar adamların bəziləri ancaq məqsəd üçün bura gəlir. Azərbaycan xalqı müdrik xalqdır. Millətimizdə böyük potensial var və hamını birləşdirib bu vəziyyətdən çıxmaq olur.